Hər vaxtınız xeyir hörmətli tamaşaçılar. Müsahibə rubrikasının növbəti buraxışı efirdədir. Hər dəfə olduğu kimi bu gün də aktual mövzular ətrafında fikir mübadiləsi aparmağa çalışacağıq. Qonağımı sizə təqdim etmək istərdim. Qonağım Yenə Düzən Partiyasının icra katibi müavini millət vəkili Siyavuş Novruzovdur. Siyavuş müəllim, xoş gördük sizi. Siyavuş müəllim, ölkənin enerji sistemi ilə bağlı Azərbaycan prezidenti İlham Əliyevin yanında ötən gün müşavirə keçirildi. Prezidentin müşavirədəki çıxışı və Mingəçevir istilik elektrik stansiyasında baş verən qəzanın aradan qaldırılması istiqamətində verdiyi tapşırıqları necə qiymətləndirərdiniz? Ümumiyyətlə, Azərbaycan Respublikasının prezidenti hələ seçildiyi dövrdən indiyə qədər bütün məsələyə operativ dərhal reaksiya verən bir prezidentdir. Siz xatırlayırsınız, elə ilk seçildiyi günlərdən Lənkəranda bir qəza baş vermişdi. Dərhal qəza yerinə getdi. Orada araşdırma apardı, müşavirə keçirdi və o kimi səhvçili məsələlərlə bağlı biz görürük ki, istənilən bir məsələ ilə bağlı dərhal hər bir məsələyə ciddi reaksiya verir. Orada olan problemlər aradan qaldırılır və günahkarlar cəzalandırılır. Bu yönümdə də cənab prezidentin dünən keçirdiyi müşavirə bilavasitə ölkədə energetika sahəsində baş verən hadisələrlə bağlı olan bir məsələ idi və bununla bağlı bilirsiniz ki, dövlət komissiyası dərhal yaradılıbdır. İndi dövlət komissiyası iş aparır, ona görə də dövlət komissiyası tam öz məsələlərini araşdırıb yekunlaşdırmayana qədər hər hansı bir məsələ barədə fikir söyləmək o qədər də düzgün olmazdı. Hesab edirəm ki, əsası odur ki, komissiya araşdırıb lazım məlumatları ölkə başçısına çatdırdıqdan sonra bu məsələlərə münasibət bildiriləcəkdir. Görürsən ki, biri deyir bu təxribatdır, biri deyir terrordur, biri deyir hava şəraitinin isti olmasıdır. Digərlər başqa-başqa müxtəlif versiyalar var. Səhlənkarlıq da var burada, başqa mövzular da var, başqa məsələlər də var. Amma bunun ən əsasını həm elmi, həm hüquqi cəhətdən əsaslandırıb ortaya çıxarılacaq məsələ dövlət komissiyası tərəfindən ortaya çıxarılacaq məsələdir. Amma ümumilikdə qeyd etmək istərdim ki, son dövrlərdə Azərbaycanda energetika sektorunda çox böyük işlər görülübdür. Yəni, çoxlu sayda modul stansiyaları tikilibdir. Neçə-neçə qəstlər yəni açılıbdır, Şəmkir qəsti, sonra Bakının elə özündə Şimal dərəsidir, ondan sonra Şirvan şəhərində olandı. Və Mingəçevirdən başqa digər bütün bölgələrdə demək olar ki, modul tipli stansiyalar fəaliyyət göstərir və doğrudan da Azərbaycanda istehsal olunan enerjinin miqdarı Azərbaycanın tələbatından qat-qat artıqdır. Və cənab prezident də mütəmadə fikirlərində, çıxışlarında, ilin yekunlarında bu məsələyə toxunurdu ki, biz nəinki özümüzü təmin edirik, hətta başqa ölkələrə bu enerjini satıraq. Sadəcə olaraq bunları uyğunlaşdırmaq, bunları tam şəkildə müasir standartlara cavab şəkildə qurmaq, bir-biri ilə əlaqələndirmək məsələsində görünür ki, hər hansı bir problemlər olub ki, bu məsələ ortaya çıxıbdır. Digər bir tərəfdən də qeyd etmək istəyirəm, Azərbaycan artıq özü bu sahədə olan yəni, müəyyən ləvazimatları istehsal edir. Bir ay bir öncə, bundan öncə cənab prezident yeni transformator zavodunun açılışında iştirak elədi. Sumqayıtda çox böyük energetika sahəsinə aid olan istehsal müəssisələri fəaliyyət göstərir və deyim ki, Cənubi Qafqazda yox, ümumilikdə postsovet məkanında o əhəmiyyətli, o qədər yaxşı, yüksək keyfiyyətli istehsala malik olan məsələlər yoxdur. Çünki müəyyən şeylər var ki, bunları artıq biz heç bir ölkədən almırıq. Əksinə, başqa-başqa ölkələrə biz bunu satırıq. Vaxtı ilə başqa ölkələrə möhtac idiq, bunlardan alırdıq. Yəni, cənab prezident bu sahəni çox gözəl bildiyi və həmişə diqqət ayırdığı üçün və vaxtı ilə Azərbaycan xalqı mütəmadi olaraq bundan əziyyət çəkdiyi üçün ilk növbədə bu məsələlərin həlli üçün kifayət qədər vəsaitlər ayırıbdır, kifayət qədər məsələlər açıbdır, kifayət qədər belə deyək, şərait yaradıbdır. Sadəcə olaraq bu istər bu şəraitdən su istifadə edənlər,
istərsə də digərləri artıq bu məsələ ilə bağlı yenə dedim komissiya ortaya çıxartdıqdan sonra bu məsələyə cavabdehlik daşıyacaq. Yəni dövlət tərəfindən lazım olan addımlar atılıbdır. İstər qanunvericilik baxımından, istər icra baxımından. Yerdə qalan məsələ icraçının üzərinə düşən vəzifədir ki, bu vəzifəni hansı formada və necə yerinə yetiribdir və bu da artıq bilirsiniz ki, yenə deyirəm, komissiyanın işidir. Fürsətdən istifadə edib, doğrudan dünən cənab prezident də qeyd edildi, elə hamılıqla biz Azərbaycan xalqına öz təşəkkürümüzü, minnətdarlığımızı bildirici, çox soyuqqanlılıqla bu məsələyə yanaşdı. İndi görürsən, xaricdə oturanlar, bəziləri qızışdırılır. Özləri Azərbaycan xalqının taleyində heç bir müsbət rol oynamayan şəxslər Azərbaycan xalqının həyatında ancaq faciələr üzərində özlərinin xoşbəxtliyini qurmaq istəyən insanlar Azərbaycan xalqına müraciət edir. Birinci, sən kimsən Azərbaycan xalqına müraciət edirsən və Azərbaycan xalqında sən hansı statusa maliksən? İkincisi, tərəfdən Azərbaycan xalqı özü gözəl görür ki, hamıdan öncə bu məsələyə birinci münasibət bildirən Azərbaycan Respublikasının prezidentidir. Və ən kəskin fikirləri də hamıdan çox bildirən bu məsələ ilə bağlı açıqlığı ilə yenə Azərbaycan Respublikasının prezidentidir. Və xalq prezident arasında hər hansı bir rol oynamağa sən nə cəhd göstərirsən və əgər xalqa ürəyin yanırsa, gəl otur xalqın içərisində, xaricdə yox və xalqla bir yerdə bu keçən günləri yaşa, ondan sonra xalqın haqqında bu fikirləri söyləyə bilərsən. Xoşbəxt həyat seçib, qaçıb getmək və orada verilən o, belə deyək də, hansısa formada bunu ifadə də etməyin, o bir dövlətlərin qabağıza attığı 5-3 manat hesabına xalqa müraciət etmək, xalqın axsaqqalı özünü hesab etmək, xalqa axsaqqallıq etmək və yersizdir və doğrudan da insanlar tərəfindən gülüş doğulur ki, adi bir fermer, adi bir vətəndaş, adi bir müəssisədə işləyən fəhlə sizdən qat-qat üstündür. Çünki o xalqının içindədir, amma siz fərarisiniz. Siyavuş mənim, müxalifətin üz qarası hesab oluna elə bəyatı qeyd etdiniz. Əli Kərimli, İsa Qəmbər, Arif Fazılı və digərləri ölkədə xoş gəlməz hadisə baş verəndə ondan öz siyasi məqsədləri üçün istifadə etməyə çalışırlar. Sizcə bu onlara nə dərəcədə uğur gətirə bilir? Təbii ki, bunların bütün potensialları tükənibdir. Bunlar artıq xalqa hər hansı bir alternativ layihə, xalqın gələcək fəaliyyəti ilə bağlı, ümumiyyətlə, ölkənin gələcək fəaliyyəti ilə bağlı, hər hansı bir proqram və yaxud da digər təkliflər ortaya qoya bilmirlər. Çünki bunun üçün işləmək lazımdır, bunun üçün çalışmaq lazımdır, elm lazımdır, o sahəni bilmək lazımdır, istənilən bir sahə üzrə söhbət tək energetikadan getmir və yaxud da başqası sahədən getmir. Sadəcə olaraq bunlar əgər kimsə yolda gedirsə, bir ağac qırılır, ona bir xəsarət yetirirsə, başlayırlar ki, bəli, bu iqtidar mütləq bu ağacı elə qoymalı idi ki, o ağac qırılmamalı idi. Yəni, dünyanın bütün ölkələrində hadisələr baş verir. Super dövlət olan Amerikada tsunami qalxır. İndi Çinə siz nəzər salın, görürsünüz ki, yağışlar nəticəsində bütün ölkəni sel basıb, yüzlərlə insan həlak görüb. Allaha min şükürlər ki, Azərbaycanda hələ bu günə qədər təbii fəlakət nəticəsində bir nəfər də olsun, hələ hər hansı bir dünyasını dəyişməyib. O cümlədən Yaponiya kimi bir dövlətdə bir zəlzələ olan nəticəsində 37 min insan həlak oldu. Ən super dövlətlərdən biri və dünyaya texnologiya satan dövlətlərdən biri olan Yaponiyada belə hadisələr baş verir. Yəni, bilirsiniz, bunu hər bir vətəndaş da, orada olan siyasi partiyada, orada olan insan da təbii qarşılayır ki, təbiətə qarşı hələ mübarizə metodlarının müəyyənləşməsi axıra qədər başa çatmıyıb.
Bunlar bütün bu təbii, qeyri-təbii, baş verən ətraf mühitdə baş verən hadisələr, ayın tutulması, günəşin çıxmaması, hamısını ancaq siyasiləşdirib bu iqtidarın üzərinə qoyurlar ki, bu iqtidara görə tutalım ki, ay tutuldu. Nə bilim, başqa bir məsələ oldu. O baxımdan da, yəni bundan artıq Azərbaycanda hər hansı bir nüfuz qazanmaq və yaxud da ki, özünə tərəfdaş qazanmaq mümkün deyil. Dünya internet əsrədir. Çünki hər bir insan istənilən bir məsələyə, istənilən bir xəstəliyə, istənilən bir məsələyə, istənilən bir təklifə yazır, orada çıxır, bəlli olur ki, bunun səbəbləri nədən ibarətdir. Gərək o qədər dayaz olasan ki, müəyyən məsələləri bu cür insanlara təqdim etməyə çalışasan. Bu da artıq mümkün deyil, çünki cəmiyyət, bizim cəmiyyət çox savadlı bir cəmiyyətdir və hər bir deyilən fikri elə olduğu kimi qəbul etmir. Bir onun təhlilini aparır və ondan sonra nəticə çıxır. Aydındır. Belə bir sual vermək istəyirəm. Bu, son günlər müxalifətin təsiri altında olan xaricdəki siyasiləşmiş QT rəhbərləri arasında ciddi qarşıdurma yaşanır. Bunun ümumiyyətlə ayrılan xarici maliyyə vəsaitlərini əldə etmək uğrunda aparılan mübarizə kimi dəyərlənmək olar? Bunların davası hamısının yorğan davasıdır. Elə buradakıların da, oradakıların. Yəni, orada müəyyən bir tarixə bir nəzər salsaq görərik ki, vaxtı ilə deməli, siyasi məhbus oyunu üstündə bir-birin qırırdılar bunlar. O deyirdi ki, filan cəz siyasi məhbusdur, bu deyirdi, yox, siyasi məhbusdur. Ümumiyyətlə, siyasi məhbus anlayışı yoxdur. Və Azərbaycanda siyasi məhbus yoxdur. Amma sadəcə olaraq onların valideynlərindən pul alıb, müxtəlif oğurluq etmiş və yaxud da ki, cinayət törətmiş şəxslərin adın siyahıya salmaqla onlara hər hansı bir bəraət almaq və yaxud da onların cəzasını yüngülləşdirməkdən ötərin, bunlar dəridən qabıqdan çıxırdılar. Və yaxud da görürdün ki, bir nəfər korrupsioner cinayət məsuliyyətinə cəlb olub. Onda deməli, bu hüquq müdafiə təşkilatlarının o cümlədən o qeyd etdiyiniz siyasi partiyaların yuxusu ərşə çəkilir ki, biz onun hüquqlarını müdafiə edəcək. Əgər korrupsiyaya qarşı mübarizə aparırsınızsa, siz onda dövlətin yanında olmalısınız. Dövlət bunu korrupsiya üstündə məsuliyyətdə cəlb edib. O korrupsiyadan mənimsəmək, müəyyən dividendlər əldə etmək, müəyyən gəlirlər əldə etməkdən ötərim, bunlar dəridən qabıqdan çıxdı. Yəni, mərhələli şəkildə biz bunların bu fəaliyyətlərinin şahidi olmuşuq və dəfələrlə bunların davalarının şahidi olmuşuq ki, pul bölgüsündə dava düşübdür, istər o mitinglərə pul verib insanların gətirilməsi, istər ondan sonraki proseslərin hər birində biz bunu görmüşük, biz bunun şahidiyik və indi də xaricdə söhbət nədən gedir? O deyir ki, məsələn, Azərbaycan QHT-lərin və yaxud da müxalifətin mən təmsil edirəm, pulu mənə verməlisən. Digəri deyir ki, yox, pul mənə çatmalıdır, mən ondan daha çox söyüş söyürəm, daha çox iqtidara qarşı tərbiyyəsiz hərəkətlər edirəm, təqqirlər edirəm, mənə çatmalıdır. Və bu minvalla bunlar artıq öz aralarında ciddi bir qarşıdurma var və bu yaxınlarda da gördünüz ki, hər biri haqqında özləri mətbuata, prokurorluq orqanlarına, ictimaiyyətə materiallar göndərdilər ki, bu qədər pul gəlib, bu qədər mənimsənilib və s. Vaxtı ilə biz QHT-lər haqqında qanunda məhz şəffaflığın təmin olunması üçün maddə daxil etdikdə bunların qışqırığı düşmüşdü bütün Avropaya. Çünki niyə? Bunların iç üzü açılacaqdı və görünəcəkdi. Aydındır. Siyahşan, bildiyiniz üçün bu yaxınadır Rusiyalı politologlar, ekspertlər cəhbə xəttinin strateji Lələtəpə yüksəliyinə Cozuq Mərcanlıyı səhv etdilər. Bu, Ermənistana yönəli bir mesaj kimi dəyərləndirə bilər? Təbii ki, ümumilikdə Azərbaycanın haqq işi qalib gəldikcə, bax, bu cür ünsürlər ortaya çıxır müxtəlif yerlərdə. Görürsən, artıq bütün dünya dövlətləri, hətta
Ermənistanın müttəfiqləri belə görür ki, Azərbaycanın haqq kişi haqq kişidir. Yəni, ərazi məsələsi haqq məsələsidir. Orada, əgər bir ölkədə ərazi bütövlüyünün pozulması baş verirsə, digər ölkələrdə də bu özünün əksini tapacaqdır. Yəni, heç bir dövlət president yaratmaq istəmir. Yaratmaq istəyəndə elə bir çomağın birinci tərəfi onun öz başına dedi. O baxımdan da Azərbaycan münasibəti, Azərbaycanın səmimiyyəti, Azərbaycanın indiyə qədər davamlı olan və dəyişməyən siyasəti, yəni kim gəldi siyasəti bir cür dəyişsin, kim gəldi aparsın, yox. Ümumilli lider tərəfindən qoyulmuş bu xarici siyasət kursu prezidentimiz tərəfindən də davam olunur və inkişaf edilir. Hər bir dövlətə münasibətlə qarşılıqlı hörmət və ehtiramla və eyni zamanda həmin dövlətdən də özümüzə qarşı hörmət və ehtiramın tələbi buna bariz nümunədir. O baxımdan da istənilən siyasətçi, istənilən deyək ki, dövlət xadimi, dövlət nümayəndəsi, xarici ölkənin səfiri dərk edir və görür ki, bu ölkə ilə gələcək uzun müddətli münasibətlərin qurma olar və lazımdır. Və yoxsa tutalım ki, Paşinyan gəldi, Koçaryan getdi və digəri gəldi, siyasət dəyişdi. Siyasət stabil olur. Ola bilər müəyyən korrektlər olsun, amma siyasət stabil olmalıdır və o stabillik də elə ərdən görürsən ki, qeyd edirlər ki, daxili siyasət, xarici siyasət vahiddir. Daxillə xarici bir-birini tamamlayır. O baxımdan da, əgər bir şeydə tam siyasət varsa, o daxildə də, xaricdə də eynidir. Görürsünüz Azərbaycanda. Amma Ermənistanda və yaxud başqa-başqa ölkələrində daxildə də siyasət dəyişir, xaricdə də siyasət dəyişir. Son olaraq, Siyafran, Bolqarstan televiziyası bu yaxınlarda erməni təcavüzündən bəhs edən veriş hazırladı və bu verişdən dərhal sonra ermənilər həmin jurnalistə qarşı mənəvi terror həyata keçirdilər. Niyə ermənilər beynəlxalq aləmin haqlı mövqeyindən ciddi təlaş keçirir? Tək onlar deyil, tutalım ki, mən başqa bir ölkəyə misal göstərə bilərəm ki, Avstraliyadan Azərbaycanda seçkiləri müşahidə etməyə insanlar gəlmişdi, deputatlar gəlmişdi. Və onlar müşahidədən sonra Azərbaycanda tam azad, ədalətli, demokratik seçkilərin keçirildiyi barədə bəyanət verir. Digər Avropa ölkələrində də həmçinin. Və erməni diasporu düşdü bunların üzərinə, bunları müxtəlif vasitələrlə şantaj etməyə ki, siz yox, orada sizin hər hansı bir maraqlandırıblar və bunun nəticəsi olaraq da belədir. Təsəvvür elə. Paşinyan qeyd edir ki, indiyə qədər Ermənistanda keçirilən bütün seçkilər saxtadır. Yəni, bir ölkənin başçısı, belə deyək də, öz ölkəsi haqqında indiyə qədər müstəqillikdən bu tərəfə keçirilən həm parlament, həm prezident seçkilərini saxta elan edir. Buna reaksiya verən yoxdur. Amma 3-4 nəfər düşüb Azərbaycanın haqq işini müdafiə eləyənə qarşı mübarizə aparır, dərhal buna reaksiya verirlər. Və götürə elə o, həmin Avropa Şurasıda, Avropa Parlamentdə və digər strukturlarda, qurumlarda. Burada rəsmi bəyanatı kənara qoyurlar. Qeyri-rəsmi bəyanatlar, hansısa bir qeyri-hökumət təşkilatının bir fikrin və yaxud da ki, bir fərdin bir fikrin əsas kimin götürüb Azərbaycan haqqında müzakirələr açılır. Bu, təbiidir. Azərbaycanın inkişafının gözü götürməməzlikdir. Azərbaycanda olan iqtidar xalq birliyindir, Azərbaycanda olan ictimai siyasi sabitlikdir və digər məsələlərdir. Bunlar aydın məsələdir ki, bunu gözü götürmürlər və istəmirlər ki, bir güclü, belə deyək, demokratik, inkişaf etmiş müsəlman dövləti ən yeni dövlət ortada olsun və öz siyasətini diktə eləsin və nümunələr göstərsin. Bu, aydın məsələdir. Və bunun nəticəsində heç olmasa götürək ki, paralel şəkildə bu müzakirələri aparmaq olar. Məsələn, biz Avropa Şurasına daxil olanda belə bir şərt qoydular ki, Ermənistan və Azərbaycan eyni daxil olmalıdır, yoxsa bu ədalətsizlik olar. Halbuki Ermənistan ümumiyyətlə hazır deyildi Avropa Şurasına daxil olmalıdır. İndi müzakirəyə çıxardanda,
Ermənistan tərəfindən Ermənistanın indiki rəhbəri elan edir ki, Ermənistandakı bütün seçkilər saxtadır, bunu kənara qoyurlar. Azərbaycan haqqında 1-2-3 nəfər orada burada danışıb bunu müzakirəyə çıxardılar. Bu ədalətsizlik budur. Təşəkkür edirəm Siyavuş xanım, çox sağ olun. Dəvətimizi qəbul etdiniz. Suallarımız ətrafında geniş fikir mübadiləsi apardınız. Minnətdarıq sizə. Xatırladım ki, müsahibə rubrikasının bugünkü qonağı Yeni Zaman Partiyasının icra katibi müavini, millət vəkili Siyavuş Novruzov idi. Sağ olun, salamat qalın.